Ama yazısız ki birinci yaylı pendeseli ilkin anlaşlarında şu an bir avuç düşünüyorum. Yani pendeselin müstebiye ait olan hissesini çekeceğim bugün ancak. Şu an parçanın tapılması, yani bunlar hakkında bugünkü dersimizde fetha taparacıyım. Deməli, şu an düz xətt üzərində müəyyən məsafədə olan nöqtələr çoxluğudur. Şu anı taparkən en düsturu ilə tapırsan. Bax, şəklə əsasən baxanda görəcək ki, bir tərəfi bağlı, digər tərəfi açıqdır. Bu tipdə olanda en düsturu ilə tapırsan. Yəni, en verilən nöqtələrin sayıdır. Aha, yazırsan ki, 4 dənə nöqtə var, ona görə də en yazırsan. En beraber de 4 yazırsan. Aşağıdaki şekilde fikir verimi göreceksiniz ki, hem sağ taraftan hem de sol taraftan çıkış var. Bu zaman 2 vurulsun, en düsturuyla takılır. En senin nöqtelerinin sayıdır. Sadece olarak 2'ni vurursan 4'e, yani 4 tane nöqte olduğu için 2'ni vurursan 4'e, alırsan 8 cevabını. Aydındır. Deyir ki, parça nədir? İki nöqtəni birləşdirən hissəyə parça deyilir. Parçanı tapanda en buraq, en çıxaqdır, belə iki düsturu ilə tapılır. İndi şəklə baxırsan ki, 4 dənə nöqtə var. Sadəcə olaraq baxırsan ki, 4 buraq, 4 çıxaq, 1 belə 2. Burada 4 buraq, 3 belə 2. 4 dənə 2 etdiyinə görə cavab edəcək 6. Bir şəkildə neçə parça olduğunu tapdıq. Şəkildə 6 dənə parça olduğunu tapdıq. 6 ədəd parça olduğunu tapdıq. Bax, belə bir şəkil versə sizə, bilin ki, bunun əsasən bir hissəsinin nöqtələri sayında görsən ki, 4 dənədir. Şəkildə neçə parça var deyil, say. 1, 2, 3, 4 dənə deyil. Sadəcə 4 vuraq, 4 çıxaq, 1 bölək 2. Buradan 6 almışsan, amma bilin ki, ulduz 5 bucaqlıdır, 5 bucaqlı. Ona aldığınız həmsə nəyə vurursan, 5-ə vurursan, eləyəcək 30. Şəkildə 30 ədəd parça olduğunu tapdıq. Bax, mənə məsəl üçün 3 bucaq formalı şəkil verir, deyir ki, şəkildə neçə parça var. Bunun artıq hissələrini sayaraq tapdım. Birinci sağ tərəfdə gördüm ki, 4 nöqtələri yazdım, 4 vuraq, 4 çıxaq, 1 bölək 2 tapdım ki, burada 6 ədəddir. Sonra sol tərəfdə 3 dənə nöqtə, 3 vuraq, 3 çıxaq, 1 bölək 2 tapdım ki, burada da 3 nöqtədir. Sonra aşağı hissə 5 vuraq, 5 çıxaq, 1 bölək 2. Buradan da tapdım ki, 10 dənə. 3, 10 və 6 ədədlərin cəmi opşu tapdım ki, bu şəkildə 9 ədəd parçalar. Aydın oldu bilmələr. Məsələdə bizdən nə soruşur? Ümumiyyətlə, parçada olan nöqtələr arasındakı məsafəni tapmaq. Uzunluğu 120 cm olan parçanı 5 bərabər hissəyə böldülər. 3-cü və 2 nöqtələr arasındakı məsafəni tap deyir. İndi mən burada 1-ci 120-ni 5-ə böləcəm. Cavabımız 48 edəcək. Aydındır. Deməli, bucaqlar haqqında danışaq, bucağın növləri haqqında danışaq. İti bucaq 90 dərəcədən kiçik bucaqdır. Düz bucaq 90 dərəcəli bucaqdır. Kör bucaq 90 dərəcədən böyük, 180 dərəcədən kiçik bucaqdır. Tam bucaq 360 dərəcədir. Açıq bucaq 180 dərəcədir. Bax, bu bucaqların dərəcələrini və şəklini görməlisiniz və bilməlisiniz ki, qarşımıza çıxan zaman bunları biz görək və bilək. Aydın.
deyir ki, açıq bucağın 4-də 1-i, düz bucağın 5-də 1-indən nə qədər çoxdur? Açıq bucağımız nə qədər? 180. Deyir, mən 180-dan 4-də 1 hissəsini tapıram. 180-dan 4-də 1 hissəsini tapıram və ondan çıxıram. Nə qədər çoxdur? Mən bunu çoxdur deyib tərsinə gedirəm. Deməli, 180-dan 4-də 1 tapıram mənimədə. Sonra da düz bucağımız neçə dərəcədir? 90. 90-ı tapıram neçəsini? 5-də 1 hissəsini. Sonra bunu bundan çıxıram da. Səhv etmirəmsə, bu edəcək 45, bu deyəcək 17, 18, 17, 17, 18. A, 45, 18. A, neçə edəcək cavabımız? Cavab edəcək 7. Bu da belə. Cavab edəcək 27. 45-dən 17-sini çıxırsan, cavab edəcək 27. Afərin. Bu da belə. İndi qarşılıqlı bucaqlardan danışırıq. Deyir ki, iki qarşılıqlı bucağı bir-birinə bərabər olur. İki qonşu bucağın cəmisi 180 dərəcə bərabər olur. İndi buna aid də məsələ yazaq. Mənə qulaq asın. İki qonşu bucağı digərindən 3 dəfə çoxdur. Bu bucaqların fərqini biri digərindən çoxdur 3 dəfə. Biri x. Qoncaqlarımız cəmi 180 dərəcədir. 3-cə x-i cəmi 180 dərəcədə bərabərin. 4 x-i çıxsa x-də bərabərdir 45. Mən 45 kiçik bucağı tapmışam. Böyük bucağı tapmaq 45-i 3-ə vurursunuz 35. Məndən də bu bucaqların fərqini istədiyinə görə 135, biri 45. 135-dən də 45-dən aldım 90 dərəcə. Əla. Qulaq asın. Bucağın tapılmasının düsturu en quraq, en çıxaq 1 bölə 2-dir. Mənə belə bir şəkil verir. Deyir ki, bucağı tap. Həmişə yadda saxlayın ki, o mərkəzi bucaqdır. O mərkəzi bucaqdır və bunu heç vaxt saymırsan. Mən burada onu saymıram. Və elə bir ki, o yoxdur. Bu, o mərkəzi bucaqdır. Burada A, B, C, D, Y. Neçə bucaq var? 1, 2, 3, 4, 5. Yazıram 5 buraq, 1 çıxaq, 1 bölə 2. Burada da iqtisar gelir. Bərabər 5 buraq, 4 bölə 2. O da bərabərdir. Cavab verəcək 10. Deməli, mən burada həmişə o sayılır.